Ümumi təhsil pilləsində təhsil alanların attestasiyasının, yəni məktəb daxili qiymətləndirmənin aparılmasına müvəqqəti qaydası təsdiq olunub. Pravda.az-ın xəbərinə görə bu barədə Təhsil Nazirliyinin kollegiyası qərar verib. Qərərdə deyilir: "Bu qayda Azərbaycan Respublikasında ümumi təhsil pilləsində təhsil alanların attestasiyasının aparılması məsələlərini tənzimləyir. Bu qayda aşağıdakı şəxslərin attestasiyasına şamil edilir: Ümumi təhsil müəssisələrində beynəlxalq səviyyədə akkreditasiya olunan Təhsil proqramları üzrə təhsil alanların xüsusi və ümumi təhsil müəssisələrində təhsilə cəlb olunmuş sağlamlıq imkanları məhdud şəxslərin 1-ci sinif şagirdlərinin məktəb daxili qiymətləndirilməsi aparılmır. 2. 11-ci sinif şagirdlərinin tədris ilinin birinci yarım ili üçün yarımillik balları və qiymətləri, onların tədris iliyəcə müvafiq olaraq illik balları və qiymətləri kimi qəbul edilir. İllik ballar və qiymət sinif jurnalı və məktəbli kitabçasında yazılır. Hər hansı fənn üzrə illik qiyməti 2 olan və bu qiymətə razılaşmayan 5-8-ci və 9-10-cu sinif şagirdlər illik qiymətin bu qaydanın 5-ci hissəsində göstərilən qaydada yazıldığı tarixdən 30 gün müddətində məktəb daxili qiymətləndirmənin təşkili üçün ümumi təhsil müəssisələrinin rəhbərinə müraciət edə bilərlər. Həmin şagirdlərin qiymətləndirilməsi təhsil proqramında birinci yarımüzlə müəyyənləşdirmiş məzmun standartları əsasında hazırlanmış qiymətləndirmə vasitələyə ilə aparılır. Şagirdin həmin qiymətləndirmədə topladığı ballar onun tədris ili üzrə illik balları kimi qəbul edilir və bu qaydanın 12-ci hissəsində müəyyən edilmiş müvafiq qiymətə uyğunlaşdırılır. Hər hansı fənn üzrə illik qiymət 3 və ya 4 olan və bu qiymətlərlə razılaşmayan 5, 8 və 10-cu sinif şagirdlər illik qiymətini bu qaydanın 5-ci hissəsində göstərilən qaydada yazıldığı tarixdən 30 gün müddətində məktəb daxili qiymətləndirmənin təşkili üçün Ümmi təhsil müəssisəsinin rəhbərinə müraciət edə bilərlər. Həmin şagirdlərin qiymətləndirilməsi təhsil proqramında ikinci yarım il üzrə müəyyənləşdirilmiş məzmun standartları əsasında hazırlanmış qiymətləndirmə vasitələyi ilə aparılır. Şagirdin tədris dili üzrə illik balları onun həmin qiymətləndirmədə topladığı balların və tədris dilinin birinci yarım il üzrə yarımillik ballarının ədədi ortası kimi hesablanır və bu qaydanın 12-ci hissəsində müəyyən edilmiş müvafiq qiymətə uyğunlaşdırılır. Məktəb daxili qiymətləndirmə növbəti tədris ili başlayanadək ümumi təhsil müəssisələri tərəfindən təşkil edilir. Məktəb daxili qiymətləndirmənin nəticələri 100 ballıq şkala ilə ölçülür. Məktəb daxili qiymətləndirmədə tapşırıq vermək üçün test, inşaa, imla çalışma istifadə olunur. Məktəb daxili qiymətləndirmədə istifadə olunan qiymətləndirmə vasitələri hər bir sinif və fənn üzrə 4 səviyyədə tərtib edilir. 1-ci və 2-ci səviyyəyə təhsil alanların əksəriyyətinin cavablandıra biləcəyi suallara aid edilir. 3 və 4-cü səviyyəyə Daha hazırlıqlı şagirdlərin cavablandıra biləcəyi suallar aid edilir. Səviyyələr üzrə sualların qiymətləndirmə ballarının 100 ballıq şkalada bölüşü aşağıdakı kimi nəzərdə tutulur. 1-ci səviyyə üzrə suallar qiymətləndirmənin 20%-i, 2-ci səviyyə üzrə suallar qiymətləndirmənin 30%-ni, 3-cü səviyyə üzrə suallar qiymətləndirmənin 30%-ni, 4-cü səviyyə üzrə suallar qiymətləndirmənin 20%-ni təşkil edir. Tədris ili üzrə şagirdin illik ballarının 2, 3, 4, 5 qiymətlərinə uyğunluğu Aşağıdakı qaydada müəyyənləşdirilir. 30-a dək, 30-la -da daxil olmaqla olan ballar 2 qiyməti ilə, 30-dan 60-a dək olan ballar 3 qiyməti ilə, 60-dan 80-ə dək olan ballar 4 qiyməti ilə, 80-dən 100-ə dək olan, 100-ə daxil olmaqla 100-ə dəyə olan ballar 5, 5 qiyməti ilə qiymətləndirilir. Məktəb daxili qiymətləndirmələrin nəticələrinə əsasən şagirdlərin sinifdən sinifə keçirilməsi Azərbaycan Respublikasının Təhlil Nazirliyi tərəfindən təsdiq edilən qaydalarla tənzimlənir. Qərar 2020-ci ilin oktyabrın 1-nədək qüvvədədir.